Bura Qazağın mal bazarıdır. Bazarda ilk diqqətimizi çəkən məqamlardan biri burada insanlara göstərilən xidmətdir. Sözü gedən məkanda heyvanlarla yanaşı ərzaq məhsulları, hətta geyim, ayaqqabı da satılır. Ticarət məkanı heyvan bazarı adlansa da burada digər malların satışında o qədər də təəccüblü bir şey yoxdur. Məsələ ondadır ki, bütün bunlar antisanitar vəziyyətdə baş verir. Yəni heç bir təmizliyə, yeni qaydalara riayət olunmur. Hoş günümüzü mü gösterirsen sen? Ne çekeceksin? Niye çekeceksin? Niye çekeceksin? Git başka şey çek. Hoş günümüzü mü çekeceksin? Alan olur mu? Bir söz soruşurum. Alın. Hanan alın. Bu da ne? Burada durup ne çekeceksin? Hoş günümüzü çekeceksin. Kandırmadan donanması çekeceksin. 50 bin. Çıkacağız artık saçını şimdi. Onsuz da donanma mağazı harmat bir yanında çalışsın. Şey eləmiyim değil mi? Ha, mal olur. Boşta sen dikeyim. Ben cevabını vereyim. Bazar nəzarətçisi bu cür halın qarşısını almaqda çətinlik çəkdiklərini, rayon gigiyena və epidemiologiya mərkəzinə yaranmış problemlə bağlı məlumat verdiklərini deyir. Sanepidem stansiya yəqin ki ona nəzarət eləməlidir. Biz də deyirik, bizim də sözümüzü eşitmirlər. Yenə satırlar, bəli. Qeyd edək ki, bazara şəhər bələdiyyəsi nəzarət edir. Qurumun sədr müavini Sabir Məhrəmovun sözlərinə görə, bazarın bələdiyyənin nəzarətində olmasına baxmayaraq, antisanitar vəziyyətin qarşısını almaq onların səlahiyyətində deyil. Bizim səlahiyyətimizdə deyil onlar. Onlar nəysə şey olubdur. Bəli, bazar Qazax bələdiyyəsinin torpağında yerləşdiyinə görə ona nəzarəti biz eləyir. Onlara özlərinə biz dönə-dönə demişik ki, orada təmizliklə məşğul olun,